Meyxanaçı Samirə ilə müğənni meyxanaçı Elmar Qədimov arasında gərginlik yaşanıb. Hadisə ATV-də yayımlanan 7 canlı verilişində baş verib. Samirənin Elmar, siz müğənnisiz yoxsa meyxanaçı sualından sonra ikilinin sözü çəp gəlib və həmkarı sərt formada kamaz sürücüsüyəm deyə cavab verib. Samirə Yusif qızı isə bu cavabdan narahat olaraq, bu saat bir çox meyxanaçılar mahnı oxuyur, özləri nəğmələrə söz yazırlar, sizə hörmətsizlik etmədim və nəsə demədim, tanımıram, bu səbəbdən sual verdim deyə cavab verib. Qarşı tərəf isə sizə xanım kimi hörmətim var, sözlərinizdən elə çıxdı ki, mən bu sənətə dünə gəlmişəm. Axı elə deyil, illərdir ki bu sənətdəyəm, mənim çoxlu sevənlərim var, deyə bildirib. Samirə isə Elmanın sözünü kəsərək, sizi cəmaat sevirsə, birinci incəsənət aləmi tanımalıdır. Sözlərinizə diqqət yetirin, özünüzü ələ alın, deyə xəbərdarlıq edib.